Salam dostlar, necəsiz? İnşallah yaxşısız, biz de şükür, yaxşıyıq. Ramışkalarımı göstərim. Türşen ucun deyirdi, bunlar həqiqin o şey dəmlənməlik ramışkalardır. Yəqin ki, buna qopadaram, qurudaram. Keçən amı yığdıqlarım biraz bundan böyüdü, özüm yığmışdım, hansın ki. Olan yarpaqları da belə şüyüt yarpağı kimi idi, amma bunun yarpaqları belədir. Fərqlidir. Dedi, budur. Bundan yəni başdan qopadaram, biraz solanda, quruyanda təmiz. Az bizə də qurumuş lazımdır. Yəqin saxlayaram. Orada bir gülümü təmiz kəsdim. Dedim, bəlkə pöhrələnə quruyur. Qurumuşdu dağcı, daha doğrusu təmiz. Neyse, tam dibindən çıxartmadım, dedim, bəlkə sonra pöhrələnə. Küləkdir belə. Ged al da, pasta da. Qıza de versin, al da. Aysen ad gününə hədiyə seçirəm. Bir şeyler seçdim. İnşallah Aysel'ə verəndə ad günündə görəsiz. Mən bu qızıl sancaqlardan istəyirəm özümə, klonumu asmağa. Görürsən necə olar, yaxşı olar. Mənə göz dəyməsin. Biraz bu xofu gəzək görək, nələr var xofda. Bu yaxşıdır bu. Böyük çaşqa zir. 2500'e yenib bir dəfə süzdün doyumluq. Mənim için hər dəfə deyirəm, həqiqətən də çox balacadır. Ona görə məcbur frosto stəkanda qoyuram donaqlarımı. Bu da yaxşıdır. Çox balaca da deyil, çox böyük də deyil. 2000'ə. Maraqlıdır. Aha. Görsən, qonsuz qoysaq aşar bəlkə də. Belə dərin bir şeydir. 700-800-ədir demək olar da belə aşağı yuxarı. Bu armut stəkanlar da yaxşı, biraz iridir. 600-ə. Bunlar xoşuma gəldi. 6 dənəsi. Böyüklüğü de böyle çok balaca da değil, böyük de değil. Mililitrini yazırlar görürsən, 215 mililitr de. Yaxşıdır. Bence bunu alım. Yol birisini alım. Xofdan özümə çayını serviz almadım, amma Orxana kofe stəkanı aldım. Orxan da mənə çayını serviz alacaq, ona versin. Alaram, yox. Borçludur mənə. Mən bunu, o da mənə çayını serviz. Bunlar
Onlar keçen ildə gəlmişdi, bu ximiklər. Aysel'cin də o, buradaydı onda. Nəsə ximiya ilə bir şeylər edilir. Avaz bir dişat bəni qoşmaq əndə bir nəqsəl edilmək istəyir. Qadiyyəcə, qadiyyəcə, yine hamı öz işin başında. Cüzdan samovar yanları. Mən kamera. Bunların da məlum. Oradakılar da çiftlərlər hazırdılar. Uduzub sonra, uduzub sonra. Yo, indi ben buradayım, sonra unutacaq. Yo, la, bunu tuturuz. Məncə. İndi görəsən. İndi bəlkə dilə gətirdiyim üçün tərsinə olar. Hələ bundan qonaqları indi gəlir. Cüşən kömür görməyəcək. Bir de bunları atsaq olmaz. Bir de bunlardan. Bu alıştıraq da bir. Alıştırmaz o boydan haraya anlıyorsun. Kötü dolu. Ərim, maşın yaxında olsaydı cib gətirərdim. Yenə sənin mənzərən gözəl. Arxa mənzərə, sama var. Yandıra desəm çox gözəl var. Bu deyil? Bunun kağızları. Qoç ki nəzəriyə sən samovar yandırmaq bu, böyün yandıran bir yəsən. Gəlim, belə əlimi tutun. Şəhər. Oxe, oğluna bax. Qız yenə yaratdı da. Maşallah, maşallah. Sonra nəzər edəcək. Əlimizdə qalacaq samovar. Bəlkə bunu da ataq. Bax, bu kömür kimi olan. Əlim yanır. Çöp də yoxdur. Gətirim də. Üstündə də çaba pişirərik. Ay qız bu çölündə yanır elə ot. Taxtalar həqiqətən də qəşəngdir. O taxtalar həqiqətən qəşəngdir. Amma belə turbası qızır da, sonra adam əlini ata bilmir. Ehtiyatda ol, su bunu. Qaxası. Samalarmışsa. Az verin mənzərinə, göz edirsin. Toza bir şey. Tıltısı ailəmi götürüb də. 3-4-5 getmədi. Ən çatın iş Lami iləndir. Oy, hə, nə əziyyət çəkdin, nə tər olacaq bu işlərin axırı. Doldurmaq da ki. Hə? Doldur da, hə, indi dəmə qoy. Onu da gələk mən öyrədəm. Yox, demcəyəm, axırı çox doldurum, yazdım. Hə, yaxşıdır. İndi turban at, çubuqdan götür. Birinci başlığı qoyardın, sonra. Nə təli? Ay, məndən olub ma oxşamayan. Şur. Əməlli qoyun da o çaynik aşacaq. Qoyduğun çaynik əmə. Çaynik dayanır. Hə, şur da. Aha, yaxşıdır da. Şur, əla. Dəmlə bilirsənmiş. Samovarı da alışdırmışam. Hə, hə. Odun nə daşıb gəlmişəm. Özür bilirəm, nə atmaq lazımdır içən. Bəh, bəh, nə qaynayır. Ləzzətli. Mənim nağarım, mənə. 5-3 çayı. Samovar çayı. Buna bak. He? Sen yan çekiştirdin.
Hədə yan çəkirsən içəri, YouTube-da yan çəkirsən həmişə. Hədə yan çəkirsən içəri, YouTube-da yaxşıdır. Yaxşı enlik ekran olsun. Oy, nə enlikdi ya. Normal çəkirsən. Çaylarımıza bak, çaylarımıza. Bunlar nəmin olmasa da yapalım. Abi, korkan kanı çay sat gözüm diyorsanız. Ne kadar abi? Yaxşıdır. Samalar çaydadır. Samovar çayımızı içdik. Çıxdıq, gəzdik. Marojnamızı yedik. Arzumuza çatdıq. Bütün günü marojna. Bütün günü cüşə marojna. Əslində öncə o zarafat olub deməyincə bunlar ciddi başa düşür ki, biz böyle marojna yiyəcəyik. Amma bizim yadımızdan çıxmışdı. Hə, qəşəng hava da elə gözəldir ki, axşam saat neçə 10 olar ucə. İndi qayıdırıq evə. Maşına, biz maşına çataq, evə gedək, Gülşəngildə evlərinə. Belə. Bu cürümüz də belə bitdi. Bu torskamı da çək. Gülşəng şirkətini. Şirkətdir. Başım da var şirkət. Şirkət şəxsi şirkət iş yeri. Sən belir o gedirik. Valla, mən deyirsən, mən bu millətdə başa düşmürəm, deyirəm ya. Nə deyirsən, şəkil çəkdim, deyirəm ya. Tutucu, diyoruz ki, robotur. Şirkətin pişi pəncərədə yolunu gözləyir. Nə qaba. Yaxınlaşdınca keyfiyyət itir. Qay pişi. Ölə. Yolun gözləyir. Derim yolu bu gözləyir. Gəl babam, qızılam.